Kadrov Ukraynaya 9000 döyüşçü göndərir. Çeçenistan 9000 döyüşçünü Ukrayna ərazisinə göndərməyə hazırdır. Bunu Çeçenistan rəhbəri Ramzan Kadrov deyib. Hazırda Çeçenistanda 9000 yaxşı təlim keçmiş döyüşçü Ukraynaya göndərilməyə hazırdır. Daha 10000 əsgər ehtiyatdadır və vaxtını gözləyir. Onlar Ukraynada faşistlər tam məğlubiyyətə uğ uğrayana qədər istənilən işi görməyə qadirdir, qadir olduğunu bildirib. Deməli bu Putin'in balası, Putin'in <laughs> nə ne balası, nəysə. Bu Putin'in balası Çeçenistanı tamamilə odartmağa belə qadirdir. Deməli yenə də 99000 böyük bir ordudur. 10000-də 10 başqa bir ehtiyatda ordun var deyir. Bu adam Putin'in Maladesin almaq üçün ona general leyttenant rütbə verdi Putin ə e, bunun maladesini almaq üçün bütün çeçenistan xal xalqını ota qalmağa hazırlıdır. Yaxşı ki Ərdoğan bunu qəbul eləmədi. Orda cəmaətincin içində pisikdi, gəldi boynunu pükdü və Ərdoğan heç bunun üzünə də baxmadı. Görüşdüyü Mövland Çavuşoğlu və Hakan Fidan haqqında da heç türk şəmi mətbuatında xəbər belə vermədilər. Sən burada yeşəkə danış, ondan sonra get Ərdoğanın qapısının ağzında boynunu pükcü. Mən səndən görüşməyə gəlmişəm. Çeçenistan bu 9000 ordusu istisə 19000 ordusu olsun. Eee kadrov Çeçenistanın çox dəyərli oğullarını bıçaq altına verir və təbii ki Cəfər Tudayevin, Şamil Pasayevin vətəni və məmleqəti belə natüristçi pulbaşkanı olmazdı, yetişdirməzd. Yəni hər ölkədə görünür bu var. Əhməd Kadrov Rusiya dövlətinə işlədi, oğlu da Rusiya dövlətinə işləyir, amma 19 min ordudan söhbət gedir. Bu bəlkə inandırıcıdır mənə o qədər inandırıcı gəlmə, amma Ramzan Kadyrov da bu məsələləri eləyəcək adamlıqlar. Təbii ki, Ukrayna da ordu döyüşün bataxlığında da qalacaqlar. E, söhbət e, Tərəqqiperver, söhbət e, Cəfər Tudayevin Çeçen xalqından gedir. Bizim hamımızın fəxr elədiyimiz Qafqazın qürur duyulacaq millətindən o Ramzan Kadrov, o Çeçenləri və o Çeçen ruhunu təmsil etmir. Get getdikləri kimi də orada məhf olacaqlar və Kadrov bir gün Putindən sonra bu olinoq qırılacaq.